Tədris müəssisələrinə üz tutacaq şagird və valideynlərin ictimai nəqliyyatdan istifadə edəcəyi üçün müəyyən problemlərin yaşanacağı gözlənilir. Hazırda ictimai nəqliyyat ancaq avtobuslardan istifadə ilə məhdudlaşır. 100 minlərlə şagirdin məktəblərə üz tutacağı təqdirdə onların da avtobuslardan istifadə etməsi ictimai nəqliyyatı iflic edə bilər. Mövcud vəziyyətdə ən real təklif Bakı metropoliteninin fəaliyyətini bərpa etməsi olacaq. Qurumdan mövzu ilə bağlı bildirildi ki, Bakı metropoliteni fəaliyyətini bərpa etməyə tam hazır olsa da, bu barədə rəsmi qərar yoxdur. Metro günü bugün fəaliyyətini bərpa etməyə hazırdır. Hazırda fəaliyyətə başlamaq üçün qərar gözlənilir. Operativ qərargah bununla bağlı qərar verəcəyi təqdirdə sərnişinlər metrodan rahat şəkildə istifadə edə biləcəklər.